Salam, hörmətli ADAO TV izləyiciləri və əziz tələbələr. Bugünkü mühazirəçiniz mən Aqronomluq Fakültəsinin Ekoloji və Meşəçilik Kafedrasının assistenti Həsənova Sima Zaur qızı. Bugünkü mühazirəmiz 3-cü kurs meşəçilik ixtisası üçün nəzərdə tutulmuşdur. Yaşıllaşdırma və park təsərrüfatı fənnindən Azərbaycan Respublikası ərazisinin yaşıllaşdırma məqsədləri üçün rayonlaşdırılması əsasları və sxemi mövzusudur. Bugünkü mühazirəmizin planı 5 hissədən ibarətdir. Birinci planımız yaşıllıq işlərində mütəxəssislər qarşısında duran məsələlər. İkinci planımız eyni tipli bitki örtüyü ilə xarakterizə olunan ərazilərin rayonlaşma sxemi. Üçüncü planımız yaşıllaşdırılacaq ərazilərin planlaşdırılması. Dördüncü planımız yaşıllaşdırılacaq ərazilərin layihələndirilməsi. Və beşinci planımız park və bağlarda dendroplan layihəsinin tərtibidir. Ədəbiyyat siyahımız, bugünkü mühazirəmizin ədəbiyyat siyahısı Zakir İbrahimovun Meşə Əkinləri kitabındandır. İkinci Məmmədov Azərbaycanın nadir ağac və kol bitkiləridir. Yenə də Məmmədovun Azərbaycanın dendroflorası. Abşeronun ağac və kolları Məmmədovun ədəbiyyatından istifadə etmişəm. Beşinci Talıbov İbrahimov Naxçıvan Muxtar Respublikasının qırmızı kitabı ikinci cild. Altıncı ədəbiyyatımız Məmmədovun qazon bəzək memarlığı və bir dənə rus ədəbiyyatımız var. Lisnıyı kulturu, Rodin, Kalaşnikov, Rodin, Silayev. Bu ədəbiyyatlardan istifadə olunubdur. Ümumiyyətlə desək, planetimizin dahi alimləri belə insan cəmiyyətinin sağlam və normal həyat tərzində onların zövqünə uyğun park, bağ və digər yaşıllıqların yaradılmasını çox əhəmiyyətli hesab etmiş və elmi əsaslarla təsdiq etmişdilər. Məhz buna görə də insan cəmiyyətinin durmadan artması, şəhər və kəndlərimizin ərazilərinin genişlənməsi, yeni-yeni parkların və digər bağların, yaşıllıq massivlərinin artırılması tələb edilmişdir. Bir balaca yaşıllaşdırmanın tarixinə nəzər salaq. Yaşıllaşdırmanın tarixi dünya miqyasında eramızdan çox-çox əvvəllər, yəni qabaqcı dövrlərə təsadüf etmişdir. Belə ki, ibtidai insanların köçəri həyat tərzindən, oturaq həyat tərzinə keçdikləri müddətdən, yəni dövrlərdən başlanması təsdiq olunmuşdur. Eramızdan əvvəl 2-3-cü minilliklərdə Nil çayı ətrafında geniş ərazilər, yüksək görkəmə malik olan yaşıllıqlar yaradılmışdır. Bu yaşıllıqlar da xüsusi su hovuzları, ondan sonra suvarma arxları və yaxud da ki, sahələrə mühəndis texniki qurğular çəkilmək vasitəsilə suvarma işləri aparılmışdır. Sonralar isə eramızdan əvvəl 4-cü əsrlərdə park, bağ və s. yaşıllaşdırma işləri İranda, qədim Yunanistanda özünə məxsus, yəni xüsusi üslubda inkişaf etməyə başlamışdır. Yaşıllaşdırma işləri çox sonralar 14-cü, 16-cı əsrlərdə Avropa ölkələrinə, xüsusən də İtaliyada istirahət üçün kiçik sahələrdə ayrı-ayrı sahibkarlara məxsus olan yaşıllıq sahələri yaradılmışdır. Sonralar 18-ci, 19-cu əsrlərdə Qərbi Avropa dövlətlərində mənzərəli parklar, bağlar, əyləncə üçün meydançalar, və yaxud da ki, şəhərlər ətrafında yol kənarlarında iri çətirli ağaclardan istifadə etməklə yaşıllıq sahələri yaradılmışdır. Azərbaycanda ilk ictimai park və bağlar Naxçıvan, Gəncə və Şamaxı şəhərlərində salınmışdır. Bu, hardasa 8-ci, 12-ci əsrlərdə ticarət əlaqəsi, abadlığı, yaşıllığına görə Bərdə şəhəri Reyn və İsfahandan sonra birinci yeri tutmuşdur. 11-ci, 13-cü əsrlərdə Gəncə şəhəri yaxın şərqdə ən qabaqcıl yaşıllıqlara qərq olmuş şəhər kimi özünü tanıtmışdır. 19-cu əsrin əvvəllərində Gəncə şəhərində geniş sahəyə məxsus olan, geniş sahəni əhatə edən bağ salındı. Bu bağ ilk öncə Gəncə xanlığı Ziyad xan oğulları, daha sonra isə Cavad xan Ziyad oğlunun adı ilə bağlı olmuşdur.
Park əvvəllər Xan Bağı, sonralar isə Sərdar Bağı ilə, Sərdar Bağı adı ilə məşhurlaşmışdır. 1850-ci ilə qədər o, əsasən meyvə sahəsi, meyvə bağı olmuşdur. 1860-cı ildə isə orada çınar ağacları, çınar xiyabanları salınmağa başlamışdır. Xan bağında qiymətli ağac cinsləri mövcuddur. Hansı ki, bunlardan bir neçəsini misal göstərmək istəyirəm. Nəhəng Qafqaz cökələridir, Veymut şamıdır, Ağ şamdır, Himalay sidridir, Kafur ağacıdır, Şərq küknarıdır, Nəhəng ağaca qayındır, Gözəl ağaca qayındır, Qarmaqvari şamdır, İri çiçək maqnoliyadır, At şabalıdır, Dağdağan qovaq növləri, Sərv ağacı, palmalar və Qafqaz xurmasını misal göstərmək olar. Ümumiyyətlə desək, Azərbaycanın rayonlarında, regionlarında yaşıllaşdırma işləri də fərqləndirilir. Buradan Gəncə-Qazax zonasında əsasən 1000-dən artıq, yəni qocaman çınar ağacları mövcuddur. Gəncə-Qazax, Axstafa, Tovuz, Şəmkir, Göranboy şəhərlərində isə əsrlərin yadigarı çınarlardan əlavə, 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində xüsusi, yəni park, bağ və xiyabanlar salınmış və təqdirə layiq görülmüşdür. Şəhər, kənd və yaşayış məntəqələrinin yaşıllaşdırma növləri tutduğu mövqeyə görə əsasən 3 qrupa bölünür. Bunlar hansılardır? Ümumi istifadə üçün salınmış yaşıllıqlardır, məhdudi istifadə olunan yaşıllıqlardır, xüsusi məqsədli yaşıllıqlardır. Ümumi istifadə üçün salınmış yaşıllıqlar hansılardır? Bunlar yaşayış məntəqəsinin ümumi əhalisinin istifadəsi üçün nəzərdə tutulmuş yaşıllıqlardır. Burada şəhər mədəniyyət istirahət parklarıdır. Bunlar nəzərdə tutulur. Məhdudi istifadə olunan yaşıllıqlar hansılardır? Məhdudi istifadə olunan yaşıllıqlar müxtəlif müəssisələrdə, məktəblərdə, uşaq bağçalarında, körpələr evində, istirahət mərkəzlərində, istirahət evlərində, fabrik və zavodlarda, sanatoriyalarda nəzərdə tutulmuş yaşıllıqlardır. Xüsusi məqsədli yaşıllıqlar isə bu tip yaşıllıqlar sənaye müəssisələrinin kənarlarında, ondan sonra qoruyucu yaşıl zonalar, dəmir və şose yol kənarlarının yollarının kənarlarında yaşıllaşdırma işləri nəzərdə tutulmuşdur. Ümumiyyətlə desək, park salmada ağac, kol və ot bitkilərinin ərazidə elə bil ki, torpağın xüsusiyyətlərindən və elementlərindən asılı olaraq aşağıdakı formada qruplaşdırılır. Bu hansılardır? Birinci, açıq sahələrdə ağac qruplarıdır. İkinci isə çəməndə xüsusi dekorativ əlamətləri ilə fərqlənən qruplardır. Açıq sahələrdə olan ağac qruplarından bir neçəsini misal göstərək, məsələ, ağ qovaqdır, həmişə yaşlı sərvdir, eldar şamıdır, daş palıdır, bunları misal göstərmək olar. Çəməndə isə xüsusi dekorativlik əlamətlərlə fərqlənən qruplar hansılardır? Burada at şabalıdır, ağ şam, luzitan sərvi, arizon sərvi, italiya şamı, meyvələri dekorativ olan aylantdır, saforadır, ölməz çoldur, dovşan almasıdır, dekorativ alma və s. kimi ağacları misal göstərmək olar. Müxtəlif kompozisiyaların yaradılması üçün, müxtəlif bəzək ağaclarının yaradılması üçün, yəni ağacları çətirlərinin sıxlığına görə də qruplaşdırırlar. Bunlar hansılardır? Əsasən, 3 qrupda qruplaşdırma aparılır. Birinci, sıx çətirli, ikinci, yarım şəbəkəli, üç, seyrək çətirli ağac qruplarına ayırmaq olar. Sıx çətirlilər hansıdır? 25% günəş ışığını özündən buraxan, yəni çətirlərin arasından buraxan ağaclar hesab olunur. Burada fıstıqdır, qarağacdır, ağcaqayın cökə, qızıl ağac, çınar, qara və ağ qovağı, palıd, küknar və şamı misal göstərmək olar. İkinci isə yarım şəbəkəli, yəni nisbətən seyrək çətirli olan ağaclardır. Bunlar işıq zolağının 25-50%-ni özündən buraxır. Bu, salxım söyüddü, Yapon kağız ağacıdır, hələb şamıdır, Virginia ardıcı, adi şam və s. misal göstərmək olar. Bir də var seyrək çətirli ağaclardır. Bunlar işıq zolağının 50%-dən çoxunu buraxan ağaclar hesab olunur. Burada ağ akasiyadı, üç iynəli lələk, İtaliya şamı, Yapon saforası, adi göyrüş və s. misal göstərmək olar. Yəni, ağaclarla bərabər həmçinin də
Kollar da çətirlərinin, yarpaqlarının ölçülərinə və formalarına görə bir neçə qrupa bölünürlər. Bunlardan çox iri, orta və çox xırda ağacları misal göstərmək olar. Çox iri ağaclardan Amerika 40 cm-dən çox olanlardır. Amerika agavası, alçaq sabal, alçaq boy xamerops və s. misal göstərmək olar. İkinci bizdə ortadır, bu 20-40 cm-də jasmin, 10-20 cm-də mersin, zilinç və s. misal göstərmək olar. Həmçinin də çox xırda gəlir. Bunlar 1-5 cm və az. Burada şümşad, horizontal dovşan alması və s. misal göstərmək olar. Ümumiyyətlə desək, Respublikamızın ərazisi kontinental iqlimdən quru subtropik iqlimə kimi müxtəlif iqlim zonalarına, iqlim şəraitlərinə bölünür. Burada torpaq tiplərinə, həmçinin müxtəlif iqlim şəraitinə rast gəlmək olar. Ona görə də yaşıllaşdırma zamanı yaşıllıqların istər iri sənaye şəhərlərində, istərsə də hər hansı bir rayondur, kəndli, qəsəbədi, məktəb yanı, xəstəxana ərazilərin layihələri tərtib olunarkən, burada tərtib olunarkən bitkilərin torpaq və iqlim şəraitinə tələbatı, ağac və kolların bioloji, ekoloji xüsusiyyətləri nəzərə alınmalıdır və yaşıllaşdırma işləri üçün münasib bitkilər seçilməlidir. Yaşıllıq işlərinə başlayarkən ilk öncə meşəçilərimizin, ixtisaslarımızın, ondan sonra mütəxəssislərimizin qarşısında bir neçə məsələlər qoyulur. Bu məsələlərə riayət olunarsa, yaşıllaşdırma işləri həm plana uyğun, layihəyə uyğun, həm də ki, düzgün aparırlar. Bu məsələlər hansılardır? Birincisi, əkiləcək ağac kol cinslərinin inkişaf şəraiti nəzərə alınaraq, Respublika ərazisinin təbii rayonlara bölünmə prinsipi işlənib hazırlanıb və acib məsələlərdən, yəni biri kimi hesab olunmalıdır. Əmin bu Respublika üzrə rayonlara bölünmə prinsipini biz sizlərlə növbəti slaytlarımızda geniş ətraflı yəni izah edəcəm, yəni onun haqqında sizə geniş ətraflı izahat verəcəm. Ondan sonra ikinci gəlir Respublika ərazisində yaşıllaşdırma işləri üzrə rayonlaşma sxeminin hazırlanması. Yenə də bu rayonlaşma sxemini cədvəl formasında hazırlamışam və növbəti slaytlarımızda sizin nəzərinizə çatdıracam. Üçüncü isə bir tipli rayon qrafaları və ayrı-ayrı rayonlar üçün ağac kol cinslərinin seçilib təklif olunmasıdır sxem üzrə. Dördüncü isə təklif olunan ağac kollarının yaşıllaşdırmada istifadəsinə, ekoloji, bioloji və dekorativlik xüsusiyyətlərinə dair materialların toplanıb hazırlanmasıdır. Bütün bu mütəxəssislərin qarşısında duran həmin bu məsələlər növbəti slaytlarımızda var. Hamısı geniş, ətraflı sizin nəzərinizə çatdıracaq. Təbii bitki örtüyünün ümumi coğrafi mühitin ən yaxşı göstəricisi olması və müəyyən sahələrin potensial bitkisilik imkanlarının göstərilməsini nəzərə alaraq, yaşıllaşdırmada ağac və kolların inkişafı xüsusiyyətlərinə görə Respublika ərazinin rayonlara bölünməsi təbii bitki örtüyünün xüsusiyyətlərinə görə, yəni burada aparılır. Ümumiyyətlə desək, Respublika ərazisi əsasən 6 bitki örtüyü landşaftına yəni ayrılmışdır. Bu rayonların hər birisi eyni tipli bitki örtüyü landşaftı, kompleksi və mühüm şəraiti ilə xarakterizə olunan 6 qrup rayonlarını özündə birləşdirir. Hansılardır? İndi bir-bir bu 6 qrup rayonlarının hamısını mən sizə yəni geniş və aydın başa salacağam. Həmin bu qrup rayonları da özləri yarım qruplara bölünür. Həmin yarım qrupları da cədvəl formasında işləyib hazırlamışam və sizin nəzərinizə çatdıracağam. Hansı ki, bundan öncəki slaydımızda sizə demişdim ki, mütəxəssislər qarşısında duran məsələlərdir. Həmin bu məsələləri geniş, yəni qrup rayonları qruplaşdırmışam və həmin o qrupları da sizin nəzərinizə çatdırıram. Birinci qrupumuz gəlir. Birinci qrupda nədir? Bu qrup meşəsiz suvarılan düzən və dağətəy rayonlardır. Tək-tək tuqay meşələrinə təsadüf olunur. Bu rayonlarda yaşıllaşdırma ancaq suvarma vasitəsilə yəni aparılmalıdır. Yaşıllaşdırmada isti sevən ağac və kol cinslərindən istifadə olunur. Onların istiyə, quraqlığa, şoranlığa, qum və toza davamlılığı nəzərə alınmalıdır. Toxum və əkin materialları bir səsi əsasən yaşayış məntəqələrindən, park, bağ və tuqay meşələrindən toplanılır. Digər hissəsi isə xaricdən gətirilir.
Birinci qrup özü 5 yarım qrupa bölünür. 5 yarım qrupu sizin nəzərinizə çatdırım. Əsasən yarım qrup, qruplarda nə nəzərdə tutulur? Rayon, torpaq və bitki örtüyü. Bütün bunlar nəzərdə tutulur. Birinci yarım qrupda Abşeron rayonu mərkəzi Xırdalandı. Torpaq örtüyü əsasən qonur, şoran və şorakətli torpaq yayılmışdır. Bitkilərdən ərik, əncir, qarağac, iydə, dağdağan, eldar şamı, yulğun və s. bitkilər yaşıllaşdırmada istifadə oluna bilər. İkinci yarım qrupumuzda isə Abşeron rayonu Sumqayıt şəhəri daxildir. Burada torpaq örtüyü boz qonur, şoran və ibtidai boz torpaqlar yayılmışdır. Bitki örtüyündən isə istisevər ağac və kol cinslərindən istifadə etmək məqsədə uyğun hesab olunur. Üçüncü yarım qrupumuzda Ağdam, Ağdaş, Bərdə rayonu, Göyçə, İmişli, Göranboy və Kürdəmir rayonlarıdır. Bu, əsasən çəmən, burada torpaqlar çəmən qonur, boz qonur və boz torpaq müxtəlifliyi, bəzən də şoran və bataqlıq olan torpaqlar yayılmışdır. Bitkilərdən söyüd, əncir, qarağac, sərf, iydə, zeytun, çinar, qovaq və s. kimi bitkilərdən istifadə etmək məqsədə uyğundur. Dördüncü yarım qrupumuzda isə Gəncə, Qazax, Göranboy, Göygöl, Şəmkir, Tovuz rayonları daxildir. Hansı ki, burada qonur və boz qonur, yüksək yerlərdə isə şabaldı torpaqlar yayılmışdır. Bitki örtüyünə gəldikdə isə sərf, qoz, çinar, qızılgül, yasəmən, eldar şamı, qovaq, göyrüş və s. kimi bitkilərdən istifadə etmək olar. Beşinci yarım qrupumuzda isə Culfa, Naxçıvan rayonlarının cənub-qərbi Arazyanı rayonları əhatə edir. Burada dağ qonur və ibtidai skeletli torpaqlar yayılmışdır. Bitki örtüyündən akasiya, nar, söyüd, qarağac, adi şam, qovaq, göyrüş və s. kimi bitkilərdən yaşıllaşdırmada istifadə etmək məqsədə uyğundur. Növbəti qrupumuz ikinci qrupdur. İkinci qrupda əsasən bu qrupa quru meşəsiz alçaq dağlıq yerlər, çay vadiləri, qismən dəmiyə əkinçilik aparılan sahələr, bu qrupa Qobustan, Ceyran çöl, Bozdağ, Naxçıvan dağlıq rayonları aid edilir. Park, bağ və s. yaşıllaşdırma layihələri üçün quraqlığa, istiyə və şaxtaya dözümlü olan cinslər seçilməlidir. Meşələrdən yığılmış toxumlarla tələbatı ödəmək mümkündür. İkinci qrup özü 4 yarım qrupa bölünür. İndi bu yarım qrupları nəzərinizə çatdırım. Birinci yarım qrupumuzda Pirsaat, Sumqayıt çayları arasında yerləşən ərazilər, Bitki şəhərinin, Bakı şəhərinin üzü istəyirəm, Qərb dağ ətəyi hissəsi Abşeron rayonunun bir hissəsi aid edilir. Torpaq örtüyü qonur, boz qonur, şorakətləşmiş, bəzi yerlərdə açıq şabaldı torpaqlar yayılmışdır. Bitki örtüyünə gəldikdə tuya, söyüd, qarağac, saqqız ağacı, sərf iydə, ardıc, eldar şamı, qovaq və tutu misal göstərmək mümkündür. İkinci yarım qrupumuzda isə Candargöl, Bozdağ, yəni bu regiona Qazax rayonunun şimal-şərq hissəsi aid edilir. Boz qonur az sahələrdə isə açıq şabaldı, şorakətləşmiş torpaqlar yayılmışdır. Araz palıdı, söyüd, qarağac, dağdağan, saqqız ağacı, iydə, qovaq və tutu yaşıllaşdırmada istifadə etmək mümkündür. Üçüncü yarım qrupumuzda bura Naxçıvanın dağ zonası, yəni Culfa, Naxçıvan, Şərur rayonları aid edilir. Burada torpaq örtüyü ərazilərdə əsasən dağ qonur və ibtidai skeletli torpaqlar yayılmışdır. Az miqdarda suvarma şəraitində araz paldı, söyüd, qarağac, dağdağan, saqqız ağacı, iydə və qovaq yaşıllaşdırmada istifadə edilə bilər. Dördüncü yarım qrupumuzda isə Lerik yardımlı rayonlarının cənubi şərq hissələri daxil edilir. Burada dağ qonur, boz açıq pazolaşmış, açıq qonur torpaqlar yayılmışdır. Bitki örtüyü isə yemişan, söyüd yarpaq, armud, şərt palıdı, söyüd dağdağan, idə ardıç, göyrüş və s. misal göstərmək olar. Növbəti qrupumuz üçüncü qrupdur. Bu qrupda meşəsiz quru bozqır dağ ətəyi alçaq dağlıq hissələr, yəni yarım bozqır və ya bozqır ot örtüyünə malik olan maili dağ bəzən də qələvili qara torpaqlar yayılmışdır. Əsasən burada yüksək dağ ətəyi zonalarda yaşıllaşdırma şəraiti müxtəlif cür aparılır. Bu ərazilərdə yaşıllaşdırma işləri ancaq suvarma yolu ilə aparılmalıdır. Əkiləcək ağac və kol cinsləri əsasən quraqlığa davamlı olan cinslər seçilməlidir.
Toxum materialları əsasən dağ meşələrinin aşağı sərhədlərindən seçilməlidir və eyni zamanda yaşayış məntəqələrinin yaşıllıqlarından toplana bilər. Üçüncü qrup özü 5 yarım qrupa bölünür. Birinci yarım qrupumuz Candargöl bölgəsi, buraya Qazax rayonunun Gürcüstanla həmsərhəd olan qərb hissəsi aid edilir. Əsasən tünd şabaldı və bəzən də sonra kətləşmiş torpaqlar yayılmışdır. Bitki örtüyü ağ akasiya, bir göz lələk, gürcü paldı, Qafqaz dağdağanı, saqqız ağacı, Eldar şamı, yulğun və s. misal göstərmək olar. İkinci yarım qrupumuzda Zaqatala qəbələnin qərb hissəsi, Ağdaş Göyçay rayonlarının şimal hissələri daxil edilir. Regionda əsasən açıq şabaldı və şorakətləşmiş şabaldı torpaqlar yayılmışdır. Bitki örtüyünə gəldikdə ağ akasiya, kağız ağacı, nar, dağdağan, saqqız ağacı, sərv, iydə, badam, ardıç, eldar şamı, tut və s. misal göstərmək olar. Üçüncü yarım qrupumuzda Ağdərə zonalarıdır. Buraya Qazax, Şəmkir, Xankəndi və Zəngilan rayonları daxil edilir. Torpaq örtüyü tünd şabaldı, tünd qonur, qələvli, bəzi yerlərdə isə qara torpaqlar yayılmışdır. Bitki örtüyünə gəldikdə isə ağ akasiya, qarağac, dağdağan, saqqız ağacı, sidr sərv, ondan sonra cökə, çınar, qızılgül, tut, göyrüş və s. misal göstərmək olar. Dördüncü yarım qrupumuzda Bolqarçay rayonu, bu regiona Cəllabat rayonunun qərb dağətəyi hissəsi daxil edilir. Torpaq örtüyü tünd şabaldı, şorakətləşmiş və yulmuş açıq şabaldı torpaqlar yayılmışdır. Bitki örtüyündən isə şabalt, yarpaq, palıd, söğüt, qarağac, dağdağan, gözəl ağcaqayın, çöl ağcaqayını, qovaq, göyrüş və s. misal göstərmək olar. Beşinci yarım qrupumuzda Mərəzə rayonu, bura Şamaxının dağətəyi və aşağı dağ hissələri aid edilir. Torpaqlar əsasən tünd şabaldı, şabaldı və şoranlaşmış açıq şabaldı torpaqlar yayılmışdır. Bitki örtüyünə gəldikdə isə ərik, ağ akasiyadır, aylantdır, tuyadır, birgöz iydə, makliuradır, yasəməndir, eldar şamı, safora, tut, adi göyrüş və s. misal göstərmək mümkündür. Gəldik növbəti qrupumuza. Növbəti qrupumuz 4-cü qrupdur. Bu regiona Xudat, Xaçmaz, Zaqatala, Qəbələ, İsmailı, Bərdə, Ağdam, Lənkəran rayonları daxil edilir. Bu qrupa daxil olan rayonlarda əsasən park, bağ və s. yaşıllaşdırma işləri aparmaq üçün kifayət qədər atmosfer çöküntüləri və rütubətlik vardır. Yəni rütubəti olan torpaqlar, yəni meşə düzənlikləri daxil edilir. Bu ərazilər qışı quru, yayı isti quru iqlimə malikdir. Bu ərazilərdə kənd təsərrüfatı, bitkiçilik, tərəvəzçilik, meyvəçilik, subtropik bitkilər inkişaf etmişdir. Dördüncü qrup özü 4 yarım qrupa bölünür. Birinci yarım qrupa aid olunan bölgələr Xudat, Xaçmaz, Qusar rayonunun düzən hissələridir. Torpaq iqlimi bataqlaşmış düzən meşələrin tünd gilləşmiş boz meşə və çəmən torpaqları yayılmışdır. Ağ akasiya, tut, albalı, armud, uzun saplaq palıd, qumral palıd, ondan sonra söğüt, qarağac, ağcaqayın, şam, qova, kilas, tut, alma və göyrüşü yaşıllaşdırmada istifadə etmək olar. İkinci yarım qrupumuzda isə Zaqatala, Qəbələ, İsmailı, Alazan, Əyriçay düzənliyi daxil olur. Burada torpaq örtüyü düzən meşə, boz meşə, tünd çəmən torpaqları yayılmışdır. Bitkilərdən heyva, armud, şabalt, yarpaq, palıddır, ağcaqayın, söğüddür. Ondan sonra ağcaqayın da söğüddür, qarağasdır, sidirdir, sərf, məxmər, ağcaqayın, cökə, çinar və s. misal göstərmək mümkündür. Üçüncü yarım qrupumuzda isə Bərdə rayonu, bu zonaya Bərdə, Ağdam rayonlarının mərkəzi hissələri daxil edilir. Torpaq örtüyü rayon ərazilərində karbonatlı, tünd, çəmən və çəmən torpaqlar əsasən yayılmışdır. Bu regionda da isti sevən yüksək hərarətli quraqlığa 1-3 boylu ağac kol cinslərinin suvarma şərti ilə əkilib becərilməsi məsləhət görülür. Dördüncü yarım qrupumuzda Lənkəran düzənliyi, bu ərazilərə Lənkəran rayon ovalığı düzən hissələri daxil edilir. Əsasən torpaq örtüyü çökək yerlərdə lilləşmiş dağətəyi və düzən
teraslarda sarı torpaqlı padzolaşmış torpaqlar yayılmışdır. Bitki örtüyü isə bir qədər su varmaqla 1-3 boylu istisevən müxtəlif subtropik tipli ağac və kol bitkiləri əkmək, becərmək olar. Növbəti qrupumuza gəldik, 5-ci qrupdur. Bu regionda Quba Qusar, Abşeron, İsmailı, Şamaxı, Gədəbəy xanlar, Ağdərə, Xankəndi, Zəngilan, Cəllabat, Yardımlı, Lerik, Lənkəran rayonları daxil edilir. Bu qrupa daxil olan zonalara meşə bitkiləri ilə örtülmüş dağ yamazları daxildir. İqlimi isti, yağıntılı, yuxarı qovşaqlarda isə qışı soyuq, rütubətli keçir. Rayonlarda dağ meşə, tünd qonur, açıq qonur, bəzəndə qara və şabaldı torpaqlara rast gəlmək mümkündür. Bu qrup əsasən 4 yarım qrupa ayrılır. Birinci yarım qrupda Quba Qusar, Abşeron rayonunun şimali qərb hissəsi, yəni aşağı və orta dağ meşə zonaları daxil edilir. Rayonda tünd qonur, açıq qonur, meşə, dağ qismən şabaldı torpaqlar yayılmışdır. Burada bitki örtüyü yerli ağac kol cinslərinin əkindən sonra 1-3 il müddətinə az-az su varmaqla becərmək mümkündür. İkinci yarım qrupumuzda bu zonaya Zaqatala, İsmailı və Şamaxı rayonlarının aşağı və orta meşə dağ zonaları və Qəbələ Şəki şəhərləri daxil edilir. Bu ərazilərdə açıq qonur padzollaşmış dağ meşə torpaqları yayılmışdır. Əsasən Quba Qusar rayonlarına təklif olunmuş bitkilər məsləhət görülür. Üçüncü yarım qrupda isə burada Gədəbəy xanlar, Ağdərə, Laçın, Xankəndi, Zəngilan rayonlarının dağ meşə zonalarının və Daşkəsən Şuşa rayonları daxil edilir. Burada tünd qonur, qələvləşmiş dağ meşə, açıq qonur, bəzi yerlərdə isə qara torpaqlar yayılmışdır. Araz palıdı, qarağac, dağdağan, saqqız ağacı, göyrüş və s. bitkilər yaşıllaşdırmada istifadə oluna bilər. Dördüncü yarım qrupda isə Lənkəran dağ zonası. Bu ərazilər Cəllabat, Yardımlı, Relik və Lənkəran rayonlarının dağ meşə hissələrini aid etmək olar. Burada torpaq örtüyü padzollaşmış dağ meşə, yaxın qurşaqlarda isə açıq tünd qonur dağ meşə torpaqları yayılmışdır. Bitkilərdən məxməri, ağcaqayın, arizon sərvi, cökə, italyan şamı, çinar, şümşad, xurma, qara cöhrəni misal göstərmək olar. Yaşıllaşdırmada istifadə etmək mümkündür. Və gəldik nəhayət 6-cı qrupumuza. 6-cı qrupumuzda bu regionda Zaqatala, Oğuz, İsmailı, Şamaxı, Quba, Qusar, Gədəbəy, Xanlar, Daşkəsən, Laçın, Kəlbəcər, Naxçıvan, Culfa rayonları daxil edilir. Bu qrupa əsasən daxil olan rayonlar dəniz səviyyəsində 1800-2000 metr, 2000 metrdən 3000 metrə qədər yüksək və daha yuxarı qurşaqlarda yerləşən meşəsiz yüksək dağ əraziləri daxil edilir. Həmin ərazilər yüksək dağ çəmənləri və qismən becərilməkdən ibarət, aşağı qurşaqlarda isə iqlim mülayim soyuq, yuxarı qurşaqlarda isə yayı sərin, qışı sərt olur. 6-cı qrup özü 3 yarım qrupa bölünür. 1-ci yarım qrupda Zaqatala, Oğuz, İsmailı, Şamaxı, Quba, Qusar rayonlarının yuxarı dağ hissələrini aid etmək olar. Torpaq iqlimi, qayalıq, uçurum və daşlıqlarla arası kəsilən dağ, çəmən, çimli, torflu torpaqlar yayılmışdır. Bitki örtüyündən isə şərq palıdı, toz ağacı, quş armudu, qovaq, ağcaqayın, söyüd, adi şam, qarağat, Sibir, qara şamı, şərq küknarını misal göstərmək olar. İkinci yarım qrupda Hinaldağ, Dəlidağ bu ərazilərə Gədəbəy, Kəlbəcər, Laçın rayonlarının yuxarı dağ qurşaqlarını aid etmək olar. Regionda əsasən dağ çəmən və çimli torpaqlar yayılmışdır. Bitkilərdən isə əsas ağac kol cinsləri onların becərilmə aqrotexnikası, yəni birinci yarım qrupda olduğu kimidir. Üçüncü yarım qrupumuzda isə Gəncur, Alangoz, yəni bu qrupa Naxçıvan, Culfa rayonlarının yüksək dağ hissələri aid edilir. Əsasən rayonların ərazisində bozqır, dağ çəmən və skeletli torpaqlar üstünlük təşkil edir. Əsas ağac kol cinslərindən isə şərq palıdı, söyüd, qovaq, ardıç və s. yaşıllaşdırmada istifadə etmək mümkündür. Bütün bu
sadaladığımız yani 6 qrup rayonları, yani mütəxəssislər yaxşı bilməlidir, yaxşı öyrənməlidir. Meşəçilərimizin yani qarşısında duran, mütəxəssislərimizin qarşısında duran yani yaşıllaşdırma işlərində bu 6 qrup rayonları onların çox köməyinə yetə. Yani ki hər hansı bir park və bağı layihələndirmə aparırsansa, planlaşdırma aparırsansa bu 6 qrup rayonlaşma sxemini bilərək həmin ərazilərdə hansı torpaq iqlimidir və orada hansı bitkilər əkilə bilər, bu 6 qrup rayonları yəni çox köməklik edə bilər. Respublikanın şəhər, kənd və digər yaşayış məntəqələrində park, bağ və digər parkların yaşıllaşdırma planını hazırlayarkən onların ilk öncə gözəl və yaraşıqlı olması üçün göstərilən ağac kol bitkilərindən, bir illik və çox illik ağac kol bitkilərindən geniş miqyasda istifadə etmək lazımdır. Şose və dəmir yolu kənarlarında, kurort rayonlarının yaşıllaşdırılma sahəsində, xüsusən də kurort rayonlarının yaşıllaşdırılma sahəsində yəni, əkiləcək bitki növlərinin necə əkilməsi və insan orqanizminə təsiri, ondan sonra bütün bunlar nəzərə alınmalıdır. Şəhər, rayon, kənd və s. yaşayış məntəqələrinin hər hansı bir sahədə yaşıllaşdırma işlərinin planlaşdırılmasından əvvəl qarşıya qoyulan vəzifəni tam yüksək yəni səviyyədə yerinə yetirməkdən ötürü ərazinin landşaftına uyğun həmin ərazinin reliefini, torpağın tərkibini və s. xüsusiyyətləri öyrənmək məqsədə uyğun hesab olunur. Salınacaq yaşıllığın ətrafında isə yerləşəcək binaların görkəmliyi, hündürlüyü, yəni onların memarlığı və s. nəzərə alınaraq yaşıllaşdırma işləri aparılmalıdır. Hər hansı bir ərazinin yaşıllaşdırılması üçün baş plan lazımdır. Baş plan nədir? Baş plan, burada da cədvəldə, slaydımızda da gördüyünüz kimi bu formada hazırlanır. Baş plan obyektin planlaşdırılmasının və kompozisiyanın qrafiki sənədidir. Yəni, ərazinin baş planının işlənməsindən əvvəl ilkin məlumatlar toplanmalıdır. İlkin məlumatlar hansılardır? Onları sizin nəzərinizə çatdırım. Birinci, ərazinin təbii iqlim şəraitinin xüsusiyyətləri müəyyənləşdirilməlidir. Hansı iqlim şəraitinə məxsusdur? Bunlar hamısı müəyyənləşdirilib hesablanmalıdır. İkinci, əraziyə məxsus olan kol və ot bitkilərinin növ müxtəlifliyi təyin edilməlidir. Üçüncü isə ərazinin tikintilərinin memarlığı, onların yerləşməsi ilə yaxından tanış olunmalıdır. Planlaşdırmanın əsas üsulu kompozisiyanın qurulma prinsiplərini təyin edir və parkların şəhər mühitinin mənfi təsirindən mühafizəsi tədbirləri təyin olunmalıdır. İlk öncə bax bu iki göstərdiyimiz yəni bu tələbatlar, yəni bunlar hamısı keçmiş slaytlarımızda göstərdik. Həmin rayonlaşma sxeminin tərkibində var. Yəni, burada iqlim şəraiti göstərilir və hansı kol və ot bitkilərindən istifadə olunacaq. Onlar hamısı keçən slaytlarımızda, cədvəllərimizdə göstərdik. Ondan sonra göstərilən əsas məlumatlar deyil, toplandıqdan və onların təhlili aparıldıqdan sonra layihələndirmə işlərinə başlayırıq. Layihəndirmə işləri ilk öncə baş planın layihəndirilməsi eskizin tərkibindən ibarət olur və eskizin birinci mərhələsində əsas məqsəd ərazinin funksional zonalara ayrılmasından və mühafizə məqsədli bitkilərin yerləşdirilməsindən ibarətdir. Funksional zonalara biz sizlə keçən slaytlarımızda, yəni əsasən hansı bitkilərdən istifadə olunmalıdır, onları göstərdik. Funksional zona nədir? Funksional zona, misal göstərmək olar uşaq zonasını, idman zonasını və yaxud da ki, məktəbyanı ərazini, məktəbyanı zonanı misal göstərmək olar. Uşaq zonası nədir və necə yerləşdirilməlidir? Uşaq zonası ilk öncə yaşayış binalarının, müəssisələrin və giriş yolların yaxınlığında yerləşdirilməlidir. İdman zonası isə səthi ən düz olan sahələrdə yerləşdirilməlidir. Bu ərazilərdə kompleks idman, yəni meydançaları layihələndirilməlidir. Onların hər birinin ətrafı qoruyucu və ayrıcı hündür boylu dekorativ ağaclardan yəni istifadə olmalıdır.
Xüsusən də dekorativ xüsusiyyətləri olan ağac və kol bitkiləri ilə yaşıllaşdırma işləri aparılmalıdır. Məktəb zonasından danışaq. Məktəb zonası elə planlaşdırılmalıdır ki, yəni onun əsasən məktəb yanı ərazidə biologiya dərsinə uyğun olan ərazilər planlaşdırılmalıdır. Bu biologiya dərsinə uyğun olan ərazilərdə həm yerli ağaclardan daha yerli ağacların növlərindən daha geniş istifadə olunmalıdır. Bundan başqa orada məsəl üçün ağac sahələri ayrılıqda planlaşdırılmalıdır. Meyvə tərəvə sahələri ayrılıqda planlaşdırılmalıdır. Bütün bu planlaşdırma elə aparılmalıdır ki, orada oxuyan şagirdlərin, yəni biologiya dərsindən çıxıb əyani vəsait kimi, yəni onlarla tanış olsun və onlardan istifadə etsinlər. Park və bağların layihələndirilməsi nədir? Park və bağlar elə layihələndirilməlidir ki, layihələndirilərkən güllüklərin müəyyən sahələrdə əhalinin çox istifadə etdiyi sahələrdən, yəni uzaqda yerləşdirilməməlidir. Landşaft kompozisiyalarında istifadə edilən çox illik çiçəkliklərdən, ondan sonra və kollara üstünlük verilməlidir. Yəni güllüklərin krutinləri əsasən uzunsov formada salınmalıdır və orada əsasən də növ müxtəlifliyinə fikir vermək lazımdır. Bax burada slaydımızda göründüyü kimi, yəni parklar layihələndirilərkən orada ilk öncə güllüklər nəzərə alınmalıdır. Həmin o güllüklərin çox illik çiçəklər olmasına, çox illik çiçəklər və kollar olmasına üstünlük verilməlidir. Həmçinin də güllüklərdən krutinləri əsasən uzunsov formada, yəni salmaqla növ müxtəlifliyinin çoxluğuna və rəngarəngliyinə fikir vermək lazımdır. İlk öncə də həmin o krutinlər, yəni o parklar salınarkən bu zövqə oxşarlığı yüksək səviyyədə olmasına fikir verilməlidir. Krutinlərin kənarları isə alçaq boylu, bax göründüyü kimi alçaq boylu, yəni bitkilərlə haşiyələndirilməlidir və həmin bitkilər müxtəlif formalarda qayçılanmalıdır. Dəmir və şose yol kənarlarının yaşıllaşdırma layihələrini hazırlayarkən isə əsasən yolun getdiyi ərazilər nəzərə alınmalıdır. Relyef və xüsusiyyətlərindən asılı olaraq həmin o dəmir yolunun getdiyi ərazi nəzərə alınmalıdır. Relyefi düzən olan ərazilərdə isə yaşıllaşdırma işləri əsasən iki üslubda aparılır. Burada yaşıl tonel yaratmaq məqsədi ilə bir də mənzərəvi qarışıq üslubda aparılır. Yaşıl tonel nədir? Yaşıl tonellər əsasən isti iqlim şəraitinə malik olan ərazilərdə yəni aparılır. Bu, hansı ki dəmir yolu həmin o isti ərazilərdən keçirsə, o ərazilərdə yaşıl tonellər yaradılmalıdır. Yəni belə ki, yol kənarından harcısa 4-5 metr aralı birinci boya malik olan yəni enli çətirli ağaclardan istifadə olunmalıdır. Bir-birindən isə 6-7 metr aralı 2-3 dərəcə olaraq salınmalıdır. Yaşıl tonellər nə üçün nəzərdə tutulur? Yəni ki, həmin isti ərazilərdən, əgər dəmir yolu keçirsə, həmin o dəmir yollarında insanların istirahəti üçün, yəni havanın sərinləşdirilməsi üçün istifadə olunur. Mənzərəvi qarışıq üslub isə nədir? Mənzərəvi qarışıq üslub dəmir və şose yol kənarlarının relyef və torpaq ərazi ehtiyatlarından asılı olaraq, yəni müxtəlif məsafələrdə layihələndirilə bilər, yəni müxtəlif cür istifadə oluna bilər. Dendroplan, gəldik sonuncu planımıza. Dendroplan nədir? Dendroplan üzərində bütün, bax burada da göründüyü kimi, üzərində bütün meşə bitkiləri tətbiq olunur, bir çeşid siyasi hazırlanır, bax gördüyünüz, burada göründüyü kimi. Dendroplana əlavə olunur, bütün əkin materialları növlərinə görə sıralanır və bitkilərin ümumi siyasi göstərilir. Bax burada da göründüyü kimi bu bizim dendroplanımızdır, hansı ki bax bu parkın layihələndirilməsində hansı bitkilər istifadə olunacaq, bunlar sıra ilə, cərgə ilə düzülüb və həmin o cərgədə hamısı nömrələnibdir. Park və bağlarda dendroplanın layihəsi tərtib edilərkən işlər, yəni aşağıdakı sistem üzrə aparılır. Nədir əsasən? Burada yaşıllaşdırmada istifadə edilən bütün komponentlər dövrə ilə nömrələnməlidir. Nömrələnmə planın sol yuxarı hissəsindən başlanılır. Bax, burada göründüyü kimi sol yuxarı hissəsindən.
sol yuxarı hissəsində nömrələnmə işləri aparılıbdır. İkinci yeri layihələndirilən ağac, kol və ot tipli bitkilərin assortimentləri müəyyənləşdirilib yerləşdirilməlidir. Yenə də burada göründüyü kimi ağac və kol bitkilərinin assortimentləri araşdırılıb və yerləşdirilibdir. Üçüncü isə yaşıllaşdırmanın bütün komponentləri dendroplanda necə nömrələnibsə, elə də əkin sahələrində istifadə edilməlidir. Yəni burada bax nömrələnmə necə aparılıbsa, 1-di, 2-di, 3-di, yəni nömrələnmə necə aparılıbsa, həmin o layihələndirilib hazırlanan park layihəsində də o formada aparılmalıdır. Diqqətinizə görə minnətdarım.